Çala. Reyhan'ı evimize gelin getirmiş. Elmanın kızı budur. Emin, bu evin bütün kapıları, pencereleri senin üstüne açıldı. Ama bu kızın üzerine açılacak ne kapı var, ne de pencere. Şefka hala. Ben düşman kızını evime salmaram. Hala bizim başka yolumuz yok idi. Sözümü dedim. Gide buradan, fahiş ederim. Yine ne kaptık bir işte. Amcım, benim pis niyetim yoktu. Ben Rüyan'a fikirleştiğim için deyirəm. Kamran sözlü bir de. Rüyan Anturan sevgi etmir. Onun için de Rüyan'ı işe kaytarım. İndi sen Rüyan'dan əsəbi belə çıxırsa, ha? Hay kardeşim, ben niye səbəb olum ki? Ben olan şey deyirəm. Sen atıp getdiyi için, sənə üz vermədiyi için Kamran. Amiz, ben o işlerin başını bırakmışım. Ben Rüyan'ı düşündüğüm için deyirəm. Rüyan mənim acığıma səhv qərar verə bilər. Qorxuram ki, mən hədə söz söhbət çıxsın. Kamran, bunu eləyən hələ ki sənsən. Onu eləsəm, gedib bütün mənə söz söhbət yayardım. Gəlib səhv deməzdim, başa düşürsən? Bəs nə? Deməyim odur ki, Rüyan'ın üstündə dur. Amma sərt olmadan, normal izah elə. Yoxsa o da evə kim gedib bıçağlayıb həbsə düşəcəksən. Mən bilirəm, Rüya namuslu, təhlükəli qızdır, amma ətrafdakı insanların söz söhbətinə narahatam. Eşidirsən məni? Rüya heç vaxt elə şey eləməz. Özünü qoymuşsan tülkülüyə, mənə də inandırmağa çalışırsan. Qaqaş, mən niyəsə yalan deyim, hə? Turan Rüyan'ın müdürüdür. Nə bilim, ona pis gözlə baxmır, hə? Kamran, danışma. Tamiz, mən boşansam da Rüyan mənim namusumdur. Rüyan mənim qeyrətimdir. Mən imkan verirdim mənə. Sərdar, sən zarafat eləyirsən, hə? Allah haqqı, çox ciddiyəm. Bizə qalıb o məhəllənin adamları, Könül, Reyhan, indi də sən, hə? Bizim görmədiyimiz, sizin görə bildiyimiz nə var axı o məhəllədə? Sevgi var, sevgi. Sevgi, hə? Onlarla eyni sırada olanda sevgi yadva düşməyəcək. Sərdar, mən nə o məhəlləyə, nə də o qapıya elçi gələn deyiləm. Getməyəcəksən. Yox. Sənin sizdən qardaşın var, hə? Bir dənə. Bir qardaşımın xoşbəxtini ondan çox görürsən. Sərdar, mənim qardaşım o xoşbəxtliyə layiq deyil. Layiqdir, mənim xoşbəxtçiliyim Dilarədir. Bax, bugünə qədər mənə anasızlığı hiss elətdirməmsən. Xahiş edirəm, bu dəfə də mənə ana ol. Nə olar? Mürgən, sevgiyə görə az qaldın qızı itirəsən. Bu dəfə də çalış qardaşı itirmə, nə olar? Thank you.
Reyhan'a ne haber var? Burada nesi var? Ya bunu ben gönülden gizledebilmem. Salam kızım. Tanışabiliriz. Kızım. Evinize koyulan kameradan haberiniz var. Ne danışırsan əmi? Kim niye izlesin bizi? Bu eve kim kamera quraşdırsın? Bilmirəm kim eləyib. Nəsə öyrənsəm deyəcəm sənə, yaxşı. Qulaq as. Hərəkətinizə, danışığınıza, hər şeyə fikir verin. Əmi, bizi niyə izləsinlər? Kimin nəyinə lazımdır? Bilmirəm, mənə də maraqlıdır. Bir şey ürgünə kim derim, xəbər edəcəm də, darıxma. Yaxşı. Aldı. Könülden danıştığıma göre Elman bilmesin. Yaxşı, ben axtarıp taparım, görüm bu ne meseledir. Yaxşı Elman. Şimdi bu evde kamera var. Peki el Esmer halaya mecbur edibler ki quraşdırsın. Demeli ona göre çölde başka cür, içeride başka cür davranır. Mən gəlib səni sabah götürərəm. Elə işə də bir yerdə gələrik, hə? Məncə yox. Gəlmə, mən özüm gələcəm. Röya, biz bir iş görmürük. Mən səni sevirəm. Sənin üçün də hər şey eləyərəm. İstəyirsən, lap gedim, sənin qardaşınla danışım. Lazım deyil. Lazım deyil, bilirəm. Amma gərək heç burada gəlməzdik. Narahat olma. Yaxşı, mən gedim. Ramiz, tez ol. Təcili evə gəlməlisən. Ramiz, tez ol. Evindən xəbər yoxdur. Mənə də görən olmayıb. Mən də mesaj yazdım, baxdım mesajıma, amma heç nə cavab vermədim. Mən sabaha qədər gözləyəcəm. Ondan bir xəbər çıxmasa evinə gedəcəm. Ofeliya, sənə bir söz deməliyəm. Deməli, Emin. Kızla bura gelmişti. Reyhan'la? He. Kızı kaçırdı. Ben de kabul edemedim. Geri kaytardım onları. Şevka, sen neynemsin? Neynemsin sen? Nazım, ben
Şefik. Düşmənin kızını eve sala bilməzdim axı. Mən hər dəfə deyirəm axırıncıdır. Şefik'e daha məni təəccübləndirməz. Ama her defa da hamından çok sen beni təəccübləndirirsən. Neynəməliydim Nazim? Neynəməliydim? Düşmən kızını süfrənin yuxarı başında oturtmalıydım. Ama senin eləmək istemediğin şeyi mən elədim. Fidan da mən düşmənimin kızıydı. Mən onu kabul elədim. Emin de benim kardeşim oğludur. Onun getirdiği adamın gözümün üstüne yeri var. Senin onu kovmaya hakkın yok idi Şefik'e. Nazim, mesele düşman meselesi değil. Ben ailemize göre korkurdum. Korkurdum ki İlman aile üzümlerimizin başından yine nese bir oyun getirer. Bəs benim inanımı itirmekten korkmursan. Qohumluğu, düşmənçiliği koyuram bir tərəfə. Gör, o adam sənə nə qədər güvənib ki, gəlib sənin qapını döyür. Gör, onun sənin mərhəmətinə nə qədər ehtiyacı var. Nazim. Şəfiqə. Bax, biz ömrümüz boyu səhv şeylərdən qorxuruq. Həyatımızı məhv eləyirik. Bir hadisə ilə baş verməmiş içimizi yeyirik. Ama korkuların çoxu mənasızdır Şəfiqə. Bu korkular bizi yalan danışmağa, günah işlətməyə vadar eləyir. Günahın da, yalanın da cəzası var, biləsən. Cəza? Sən mənə cəza verəcəksən? Mən onu demirəm Şəfiqə. Mən onu deyirəm ki, kim nə qədər gücdə olur olsun. Kim bizim başımıza nə oyun açmaq istəyir, açsın. Allah istəmirsə, heç kim bizə heç nə eləyə bilməz. Yox, əgər Allah bizim başımıza bir iş gəlməsin istəyirsə, nə qədər adam yığışsa da bunun qarşısını ala bilməz. Başa düş. Mən özüm həll eləyəcəm. Mən onda şübhələndim. Mən fikirləşən oldu. Sevinmişdim ki, atamın adamına görünmədən qaça bildik. Sevincimiz boğazımızda qaldı. Vəziyyətimizə bax. Hələ bir balayım dayıq. Adrenalin üçün maşında qalırıq. Əmingilə də çox güvənirdin. Onlar da bizi çöldə qoydu. Reyhan. Mənim üçün də xoş deyil maşında qalmaq. Mən də istəməzdim belə olsun. Amma narahat olma. Həmişə burada qalmayacaq. Kirayə ev tutacam, keçəcək ora. Deyirəm, bəlkə ev tutanacam, evdarlığı indidən başlayacaq. Necə? Maşının şişələrini silərək. Axır ki, güldürə bildim sən. Amma biraz da davam eləsən, ağladı da bilərdin. Mən səni heç vaxt ağlatmayacağım. Nə də ağlatmağa qoymayacağım. İndi gözlərini yum yat. Sabah kim üstündə ağır gündür. Hoşçakalın. Sen de.
bilər axı. Bilirəm səni tələsik çağırdım. Amma vacib söz deməliyəm. Nə oldu? Niyə tələsik çağırdın? Ramiz, evimizə kamera quraşdırıblar. Bu qələmim zəng vurub dedi. Ona da kimsə deyib. Könül nəyi? Nəyi nədir? Könül, mən inanmıram belə şeyə. Amma mən yenə hər yerə baxaram. Bir də ki, sən hələliyi anama heç nə demirsən. Bəlkə yenə onu kimsə hədələmək üçün belə eləyir. Sənə qız burada. Get mənə çay gətir. Ay, Əsmər xala, indi işdiniz də? Ağız, nə olsun işdim? Ürəyim yenə də istəyir. Ürəyim işə də qarışacaqsan. Nə olub siz, Əsmər xala? Niyə yenə mənə pis davranırsınız? Bayaqdan yaxşı davranırsınız. İçəridə girən kimi dava qırğın düşür. Nə demək istəyirsən? Demək istəyirsən ki, mən ikiyüzlüyəm? Az, mən az haça sənə mehriban danışmışam, hə? Yoxsa ürəyindəki arzuları deyirsən? Az danış, get çay gətir. Demədim ki, evdə mənə yaxın durma. Gəl, gəl, çay gəl. Tez ol, gözləyirəm. Tır rəngi olsun. Kameranı söndürmüşəm, baxmıram. Bundan sonra da mən heç biriniz üçün narahat olmayacağım. Sir sən əsrindir. Onu kiməsə danışarsansa, artıq sən onun əsri olacaqsan. İndi sən mənim sirrimi bilirsən deyə, mən sənə əsrinə, hə? Yox. Elman, demək istəyirəm ki, cəmatın həyatına burnunu soxma. Rüqar, sən mənim məqsədimi bilirsən. Biz danışdıq axı. Kamera söhbəti bağlandı da. Allahdan qorx. Bir daha ayrılacaqsan ki, heç nə yoxdur. Neyin yersən, o da çıxarsan qabaqla. Barına, dövlətinə, gücünə güvənmə. Cəmatın həyatı, cəmatın sirri özünə məxsusdur. Vəssalam. Siz bildiniz də Nailənin nə dediyini? Yenə nə deyib ürək bulandırır? Deyir ki, oğlan da olsa bu vəsiyyət həyata keçməyəcək. Sizin heç bir malınız, mülkünüz mənə lazım deyil.
Sen de buna inandın. Niye de deyir? Artistliğinden. Bilir axı bu mümkünsüzdür. Mümkünsüz olan ne demiş ki? Ha? Eminsən ki, oğlan olandan sonra vəsiyyət olunan mülklər sənə qalacaq. Gözə girmək üçün belə eləyirsən də. Mənim səndən fərqli olaraq, nə pulda, nə malda, nə mülkdə gözüm yoxdur. Mənə vacib olan bir dənə mənim övladımın sağlamlığıdır, vəssalam. Nailə, sən niyə elə fikirləşirsən ki, əgər vəsiyyəti qəbul eləsən, sənin uşağına nəsə olacaq? Mən elə bir şey demədim, bunu siz dediniz. Nailə, bu çox ciddi bir qərardır. Bunu bir yaxşıca düşün. Biz Pərvizlə dəfələrlə danışıb qərarımızı vermişik. Əgər mənə inanmırsınızsa, zəng edib Pərvizin özü ilə danışa bilərsiniz. Axşamınız xeyir. Axşamın xeyir, Sərdar. Hər vaxtın xeyir. Müjgan. Aycan. Xoş xəbər demisən. Sərdar, bu evdə o qədər şey baş verir ki, sənə vaxt çatmır. Bugün hamı o quş kimi dimdiyində nəsə bir xəbər gətirib. Danış görmə məsələdir. Heç nə, nə olacaq? Sərdar qız bəyənib. İstəyir ki, elçi gedək. Aa, doğrudan. Qızı tanıyırıq biz. Məşhur yerin qızıdır. Kimlərdəndir? Bu, könülün gəlin getdiyi məhəllədəndir. Anası yoxdur. Atası da ki, professordur. Dayan bir dəqiqə. Birdən Şamil məlum qız olaraq. Hə, Şamilin qızıdır. O qız səni tanıyır. Əlbəttə tanıyır. Füqar, sən deyəsən nəsə elə bil, narazısan, hə bu söhbət yoxsa? Yox, sadəcə o qızla bu düz gəlməz. Şamil müəllim də hər adama qız verməz. Nə olub ki, bizim Sərdar anam? Minnətdar olsun. Mən demədim ki, nəsə olub ona. Sadəcə, o qızla bu adam düz gəlməz. İki sevir də. Hazırlaşın, gedin elçi. Vəssalam. Vüqar, səndən çox xahiş edirəm. Elçiliyə sən də get. Çünki Şamillə aran yaxşıdır. Deyirəm, bəlkə səni görsə qızı verər. Sərdar, bir dəqiqə deyən görək. Hara tələsirsən, hə belə? Bu işdə birinci qadınlar getməlidir, sonra kişilər də. İndi mən o şeyləri bilmirəm də. Bilmirsən, mən sənə deyirəm də. Mən deyən eləmək lazımdır. Sən belə stresli görürəm, daha cələ həyəcanlanıram. Özüm nasıl deyil, elə bil bir də görəyim qırtlayacaq. Anam gili fikirləşəndə lap həyəcanlanıram, dəli oluram. Bildilər qaçmağımızı. Yox, amma anam o qədər şübhəli suallar verdi ki, az qalsın ağzından qaçıram. İmtihana da gəlmək istəyirdi, dedim, rəfiqəmlə gedəcəm. Sən gəlmə, əlim səni görsəm həyəcanlanaram. Yaxşı demsən. Qəbul olmalısan, ikinci ilində deməyə qulağımdan getmir. Qəbul olacağım, mən görəsən. Sən niyə belə stresli olmağın indi bilində? Reyhan, sən qəbul olsan da, olmasan da bizim üçün nəsini dəyişməyəcək. Əsas canımızın sağlam olmalıdır, sənin canının sağlam olmalıdır. Qalan hər şey vaxt keçdikcə özümüz əldə edəcək. Hər şeyimiz olacaq, hər şeyimiz düzələcək. Nərat olma, yaxşı? Dediyim yerdə gözlə gələcəyim.
Danışacağım. Üniversiteden idi. İmtihana bırakılan tələbələrin siyasi çıxıb gedib götürməliyəm. Mən axı səndən heç nə soruşmadım. Şübhə qızdırma kimidir. Xəstəni yatmağa qoymaz. Qoysa da qorxulu yuxular gördürər. Neçə gündür görürəm axı. İçində mənə qarşı bir şübhə, bir inamsızlığı var. Mən həmişə sənə inanmışım. Verdiyim bütün qərarların yanında olmuşum. İndi mən səndən xahiş edirəm. Qızım, mənə inan. Mən nə sənin, nə Kamranı incidəcək, heç bir şey eləmirəm. Nə eləmişəmsə, nə eləyəcəyəmsə, sizin xeyriniz üçündür. Hayatta elə şey yoxdur. Yəqin sən səhv başa düşdün, mən səndən heç nə də heç vaxt şübhələnməmişəm. Bay adamını koy, hayatın yaşasın. Kamran, boş boş danışma. Kulağı, sen danışmışsın Röyü'yle bugün. Ne sevdilerine problem yoktu ki. Dürüm Röyü'yle kurtardın, indi keçin ailesine de, ha? Ne de senin fikrin, ne de ağlındaki, de bir ben de bilim, de neyine mi istiyorsun? Ay kız, neyineceğim, ben deli sen sen, ha? Bugün ben Hedar Hamiz'e sevi gördüm, onun için gelin, birden neyse olar. Mən səhərdən fikirləşirəm, bir səbəb tapa bilmirəm. Başa düşmədim. Sən uşaqları niyə qovdun? De də, tutarlı bir səbəb de. Hə? O dəfə elçiliyə də getmədin. Niyə? Nazim, dedim də səbəbini. Düşmənin qızıdır. Bundan böyük səbəb. Bu, məndən ötürü səbəb deyil. İndi ki, sən mənə tutarı bir səbəb demirsən, get uşaqları tap gətir. Onlarsız bu evə gəlmə. Vəssalam. Çoxunu düz yazmışam, amma yenə də narahatam. Bu sual dəhşət idi, ya. Mən bilirəm, qəbul olacaqsan.
Salam Müşkən xanım. Ne yaxşı buradasınız? Salam Dilarə. Nəsə olur? Biz xeyir üçün gəlmişik. Hara gedirsən? İşə gedirdim. Eşidirsən məni? Bundan sonra sənə çölə çıxdı, yoxdu. İşə də getməyəcəksən. Ha, Müşkənin telefonu burada qalıb ki. Təzə hamiləli testinə ehtiyac yoxdur. Bu nədir belə? Salam. Necəsən? Salam Afət, səndən bir şey xahiş eləmək istəyirəm. Bir tanışımla zarafat eləmək istəyirəm. Sən mənə yalancı hamiləlik testi verə bilərsən? Haradan bildin buradayıq? İmtihana görə yanına gəlmişdim. Gördüm sizi və düşündüm ki, nəsə olub. Mən gətirmişəm onu. Mən özüm istəyib gəlmişəm. Bilirəm qızım, bilirəm. Amma kaş ki, məsləhətləşəydin. Qoymazdın ki. O evdən ancaq gəlinliklə çıx deyəcəydin, atamı tanımırmış kimi. Əlbəttə qoymayacaqdım qızım. Toydu, gəlinliyi paltardı sənin haqqında. Reyhan istəsə, ona toy da eləyəcəm. Yaxşı, bu arada danışarıq. İndisə mən sizə aparım bir evə qoyun. Orada qalın. Çox sağ olun, ehtiyac yoxdur. Özüm əl eləyəcəm. Nə ehtiyac var ki? O qədər evim var. Hələ bugünə kimi heç birinin qapısını açmamışam. Sağlığınıza qismət. Amma özüm əl eləyəcəm əlim. Niyə elə deyirsən, o mənim əmimdir də, əziyyət vermirik ki ona. Yaxşı. Siz bilən məsləhətdir, amma söz verim. Əgər bir problem olarsa, hökmən məni yığın. Yaxşı, çox sağ ol. Qızım, sənə əmanət. Razılaşmadın. Gül kimi evdə qeyb oturacaqdıq da. Heç atamın ağlına gəlməzdi ki, əmim gizlədik bizi. Reyhan, əmimin yanında qalmaq istəsəydi, qaçmazdıq da, düzdür? Əmimin yanı niyə olur ki? Ayrıca ev deyirdi. Evdə də gedib oturacaqdıq rahat. Çimərdim, saçımı yuyardım, əynimizi dəyişərdik.
Axı ki səndən canım qutaracaq. Bəs eləmədi bu qədər cəza. Yalvarıram sana. Yalvarıram sana, unut olamıram.